Qubadlı rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Beynəlxalq Əlillər gününə həsr edilmiş tədbir keçirilib. Əvvəlcə çıxış edən Qubadlı rayon icra hakimiyyətinin başçısının müavini Sahib Əliyev bildirdi ki, ölkəmizdə əlillərin sosial müdafiəsi ilə bağlı həyata keçirilən geniş miqyaslı tədbirlərin əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulub. İnsan amilini xüsusi diqqətdə saxlayan görkəmli dövlət xadiminin Azərbaycana rəhbərliyi dövründə əlillərin sosial müdafiəsi, onların cəmiyyətə inteqrasiyası ildən ilə gücləndirilib. Əlillərin, şəhid ailələri və müharibə veteranlarının sosial müdafiəsinin Prezident İlham Əliyevin də hər zaman diqqət mərkəzində olduğunu qeyd edən Qubadlı rayon Əmək və Əhalinin Sosial Müdafiəsi Mərkəzinin rəisi Fazil Nərmanov, dövlət tərəfindən bu qəbildən olan insanların sosial rifahının yüksəldilməsi istiqamətində mühüm addımlar atıldığını, bu şəxslərin sosial təminatının ildən ilə daha da yaxşılaşdığını vurğuladı. Bildirildi ki, hazırda Qubadlı rayonu üzrə 4200 nəfər əlil qeydiyyatdadır. Onlardan 900 nəfər sağlamlıq imkanları məhdud olan uşaqlardır. Bu da hər zaman rayon rəhbəri cənab Malik İsaqovun diqqətindən kənarda qalmır. Həmçinin bu qəbildən olan insanların sosial problemlərinin həllinə xüsusi qayğısı, əlillərin də həyat şəraitinin yaxşılaşmasına, ictimai hüquqlarının bərpasına şərait yaradıb. Daha sonra çıxış edən əlilliyi olan şəxslər onlara göstərilən qayğıya görə ölkə prezidenti İlham Əliyevə və rayon rəhbərliyinə öz minnətdarlıqlarını bildirdilər. Diqqətə çatdırıldı ki, dövlət əlil vətəndaşların çoxsaylı sosial proqramlara, o cümlədən sağlamlıq, reabilitasiya, pulsuz istirahət, texniki bərpa və nəqliyyat vasitələri təminat proqramlarına cəlb olunmasını həyata keçirir. Həmçinin ölkə başçısının tapşırıqlarına əsasən əlillərin evlə, avtomobillə təmin olunması istiqamətində də böyük işlər görülüb və görülməkdədir. Vurğulandı ki, Prezident İlham Əliyevin müvafiq fərman və sərəncamlarına əsasən əlillərə ödənilən pensiya və müavinətlərin məbləği də hər il artırılır. Bu da əlil olan insanların həyat və məişətinin yaxşılaşdırılması sahəsində özünü qabarıq göstərir. Sonra müxtəlif kateqoriyalar üzrə əlilliyi olan 75 nəfər şəxsə təyin olunmuş miqdarda maddi köməklik göstərildi. Gültəkin Əliyeva, Firuzad Gözəlov, Dünya TV.